Bugün sizə təqdim edəcəyimiz bina Ağdamda Dadaş NMMC üçün inşa edilmiş müasir və innovativ prefabrik beton sənaye binasıdır. Layihə çərçivəsində binanın prefabrik beton elementlərinin istehsalı və montajı tərəfimizdən uğurla həyata keçirilmişdir. Binanın əsas xüsusiyyətlərinə nəzər salsaq, gördüyünüz kimi bina iki holdan ibarətdir və sahəsi 2844 kvadrat metrdir. Binanın eni 36 metr, uzunluğu isə 79 metrdir və hündürlüyü 11 metrdir. Tikilidə prefabrik beton elementlərinin istehsalı cəmi 30 iş günü çəkmiş, montajı isə 6 iş günü ərzində tamamlanmışdı. Bu bina qısa müddətdə ərsəyə gəlmiş, müasir standartlara cavab verən, dayanıqlı və funksional sənaye obyekti nümunəsidir. Beləliklə, layihə sizin qarşınızdadır. Təsis etdiyimiz texnologiya və innovasiya ilə öndə olmağa davam edirik.